Hər kəsə salam, Öznet kanalına xoş gəlmisiniz. Bugünkü videoda biz Paşa Sığorta vasitəsilə onlayn həkimə qeydiyyatdan necə keçmək olarsa o barədə danışacağıq və eyni zamanda mobil tətbiq üzərindən təcili tibbi yardım necə çağırmaq olarsa o barədə. Bunun üçün siz Paşa Sığortanın mobil tətbiqindən qeydiyyatdan keçməlisiniz və eyni zamanda Paşa Sığortadan sizin bir sığortanız olmalıdır. Fərq fər etməz fərdi və ya korporativ tibbi sığorta. Və daha sonra nəinki bu xidmətlərdən digər xidmətlərdən də istifadə edə bilərsiniz. Asan login vasitəsilə daxil oluruq. Mobil tətbiqə daxil olunduqdan sonra əsas ekranda sizin sığorta məsulunuz qeyd olunur. Burada bütün məlumatlar öz əksini tapır, o cümlədən təminatçılar haqqında da məlumat var. Ondan başqa, həkimə qeydiyyat bölməsi var burada, burdan da həkimə qeydiyyata düşmək olar. Həmçinin apteklər və klinikalar haqqında məlumatlar var. Yəni siz xəritədə apteklərə baxa bilərsiniz və eyni zamanda klinikalara baxa bilərsiniz. Aslı həkimmə qeydiyyatı da əsas səhifədə də mövcuddur və eyni zamanda aşağıda işarə mövcuddur. Bu işarədə də var və burada gördüyünüz kimi təcili tibbi yardım var, həkimmə qeydiyyatı var və qaynar xətt var. Məsələn, əgər siz təcili tibbi yardım sifariş etmək istəyirsinizsə, dərhal bu düyməni seçirsiniz və zəng edirsiniz. Təcili tibbi yardım 24/7 işdir, yəni günün istənilən saatında siz zəng eləsə, sizə mütləq şəkildə köməkli göstərəcəklər və yardım göndərəcəklər. O ki, qaldı həkimmə qeydiyyata, həkimmə qeydiyyat düyməsini seçirik. Burda gördüyünüz kimi tibbi sığortanın növü qeyd olunur, yəni klassik üstə gəldi. Daha sonra tarixi seçirik, məsəl üçün ayın 28-i. Ondan sonra klinikanı seçirik. Məsəl üçün Bu klinika, daha sonra müraciətin səbəbi qeyd olunmalıdır, amma burada vacib məsələ ondan ibarətdir ki, müraciətin səbəbi tam aydın şəkildə qeyd olunmalıdır. Çünki siz onu qısacə olaraq qeyd etsəniz, geri sizinlə əlaqə saxlayıb bir neçə məlumatlara dəqiqləşdirəcəklər, belə isə əgər tam qeyd edilsəniz, dərhal sizə təsdiq mesajı gələcəkdir və ondan sonra siz həkimə gedə bilərsiniz, sizin təyin olunan vaxtda. Bunu mütləq şəkildə nəzərə alın. Ümumi prosesdə onla niyə rahatlıq hissi sorğunu göndərəndən sonra sizə təsdiq mesajı gəlir. Təsdiq mesajı gələndən sonra artıq xidmətdən istifadə edə bilərsiniz. Qısaça olaraq bu qədər. Sığorta məsulluğuza gəldikdə isə yenidən söylədim ki, burada karta da baxa bilərsiniz ki, məsələn, sizin sığortanız nə vaxtdan, nə vaxta kimdir, sığortanın nömrəsi də burada qeyd olunur, yəni kartın nömrəsi qeyd olunur. Əgər məsəl üçün siz klinikağa yaxınlaşanda sizdən soruşurlar ki, bəs kartın nömrəsi sizdə nədir? Darıxbuduna da buradan baxa bilərsiniz. Və bu qədər mənim fikrimcəsində çox rahatdır, çünki zəng eləməyə artıq ehtiyac yox olaraq həkimə qeydiyyata düşə bilərsiniz. Ümid edirəm ki, məlumat üçün çox faydalı oldu. Kanalımıza abunə olmağını unutmayın və özünüzə yaxşı baxın. Növbəti videolarda görüşməyəm indiləm.